Ya Əli, mənə kömək elə. Demək şirkdirmi? Bizə irad bildirirlər ki, Allah Quranda buyurur: "Fəla təd'u ma'allahi ahadan." Allahla yanaşı heç kimi çağırmayın. Bu ayədə deyir, Allahdan başqa heç kimi Allah yerinə qoyub çağırmayın. Biz Həzrəti Əli əleyhissalamı Allah kimi yox, Allahın izni ilə kömək eləyən bir şəxs kimi çağırırıq. Şirk bilirsən nədir? Şirk odur ki, kimisə Allah yerinə qoyasan. Allah Subhanahu taala deyir: "Fələ təd'u ma'allahi ahadan." Allahla yanaşı heç kəsə dua etmə, heç kəsə çağırma. O da əhədən qeyri-müəyyənlikdə gəlir. Ərəb dilini bilən uşaq da bilir ki, yəni Allahdan qeyri hər kəs. İstər Allaha ən yaxın olan mələk və ya Rasul olsun. Allahdan qeyrisinə çağırmaq olmaz. Ərəb dilində o nida var, ha, nida. Məsələn, mən deyirəm ki, yə. Bu ərəb dilində munədədir, nida, çağırma. Mən ərəb dilindən danışıram. Mən məzhəbdən danışmıram, əqidə demirəm. Ərəb dilini deyirəm. Ərəb dilində qaydadır ki bu. Əgər bu nida ədatı, məsələn ya, ey və başqa ədatlar var 8 dənə. Əgər biriyə deyirəmsə bunu, bu çağırışdır. Məsələn ya filan, ey filan kəs. Məsələn eşit məni. Əgər ya deyib və sonra ölünün adını çəkirəmsə, bu istixasədir. Ondan yardım diləməkdir. Məsələn mən deyirəm ki, ya Hüseyn. Uşaq məntiqi nə düşünür? Buna fəlsəfə zad lazım deyil, ya da dərin düşüncə. Mən deyirəm ki, oturmuşam, ayağa qalxdım, ya da maşını xodlayıram, deyirəm ki, ya Ali. Mən kimi çağırdım? Çağırdım, çağırmadım. Nəyə görə çağırdım ki, maşını xodlasın? Yoxsa maşını itələsin? Sən güc verirsin. Yəni, məsələn, təvhid əhli necədir? Deyir ki, Bismillah. Etiqad edir ki, Allahın adı ilə başlayır ki, yolu uğurlu olsun. Bu nə deyir? Ya Ali. Bir dəfə oturmuşam qum tələbələrinin biri ilə universitetdən diplom almağa gedəndə, o maşınla getdim. Oturdum elə xodlayan kimi dedi, ya düz yanında oturmuşam. Ya Ali, bilə-bilə. Sonra mənə dedi, dedi, şirkdir hə? Dedim, yox, yox, işində ol, təvhid. Xəstədir, yox. Adam xəstədir. Özü bir daha Dedim, işində ol, təvhiddir. Yəni bunu uşaq da bilir ki, axı. Sən ya Ali niyə dedin? Məsələn, mən duram, ya Ali. Niyə dedim bunu? Yəni Ali hardadır? Niyə çağırırım? Mən deyirəm ki, ey qardaş, yəni yə, ey. Yəni ərəblə ey də var. Ey və yə. Mən deyirəm ki, ey qardaş, sən də o saat neynirsən? Buyur qardaş. Bir stəkan mənə çay sus. Məqsəd var da. Deyirsən, sən. Mən Əli vəfat eləyib qəbir darda oturmuşam burada deyirəm ki, ya Ali, mən burada, o orada. Hamı da etiqad edir ki, o eşidir amma. Hamının hər yanında eşitmək Allaha xasdır. Sən əlini ilahlaşdırdın. Allaha xas olan xüsusiyyəti verdin Əliyə. Çünki hər yanda hər kəsi eşitmək Allaha xasdır. Bu ilahlıq vəsfidir. Bu ilahlıq vəsfidir.